Əməkdar, artist Lalə Məmmədova söhbətsiz verilişində qonaq olub. Big Az Telegraf.com-a istinadən xəbər verir ki, şəxsi həyatı haqqında danışan Lalə Məmmədova aparıcının tələblərinizin yüksək olduğunu görəmi həyat yoldaşınızdan ayrılmışsınız. Sualına belə cavab verib. Xeyr, bu belə deyil. Ola bilər ki, qadın kimi evimdə fiziki olaraq bəzi işləri çatdırmaya bilərdim. Yemək bişirmək, süfrə açıb qonaq qəbul etmək, bu işləri görəcək adam hər zaman yanımda olub. Ailəm bu səbəbdən dağılmayıb. Ailəni qorumaq üçün hər iki tərəf mübarizə aparmalıdır. Münasibətdə, ailədə, dostluqda əgər tək bir tərəf mübarizə aparırsa, günün birində bu qırılacaq. Çünki qarşı tərəf düşünür ki, belə də olmalıdır. Mən oturmuşam, hər şey həll edilir. Bu haqda danışanda həmişə deyirəm ki, övladlarımın atasıdır. Ziyalı bir ailənin övladı idi. Sadəcə münasibətimiz alınmadı. Zamanla insanın tələbləri dəyişir. Sizin dərk etdiyiniz qarşı tərəf başa düşmür. 8 ildə mən də çox şey öyrəndim. Ana oldum. Analıq hissini yaşadığıma görə 8 il peşman olmuram. Atasından ayrılarkən böyük qızıma dedim ki, qızım, biz ata-ana olaraq ömrümüzün sonunu qədər ayrılmaz qalacağıq. Amma ər-arvad kimi ayrıldıq. Qızım bizim ayrılığımızın detallarından hələ də xəbərsizdir. Lalə Məmmədova bir müddət əvvəl qalmaqal yaşadığı Elçin Əlibəyli haqqında da danışıb. Birdən-birə cavabımı vermək fikrinə düşürlər. O qədər qorxaqcasına edirlər ki, ad çəkmədən və s. Əgər mənim elmi, iş fəaliyyətimi şübhə altına alırsa, Elmlər Akademiyasında protokollar var. Aləmin dağılmasına gəlincə, özünün də birinci ailəsi dağılıb. Bu söz söhbətdə anladım ki, təkəm, deyib. Arxamda güclü bir kişi var və çıxıb deyir ki, bu xanıma nə haqla bu sözləri deyirsən. Özümü gücsüz hesab etmirəm. Sadəcə qarşımdakı insanın əks cinsin nümayəndəsi olduğunu görəndə başlayıram. Qadınla kəllə-kəlləyə gəlməyi bir kişiyə yaraşdırmaram. Qeyd edək ki, Lalə Məmmədova İlham adlı şəxslə ailəli olub. Cütlüyün iki qızı var.